Salam, hər vaxtınız xeyirli olsun dəyərli abituriyentlər və müəllimlər. Bugünkü mövzumuz ədatdır. Mövzuya keçid etməzdən öncə sizə kanallarımız haqqında məlumat vermək istəyirəm. Bunlar WhatsApp və Telegram kanallarıdır. Siz bu kanallara keçid etməklə ödənişsiz dərslərimizdən yararlana bilərsiniz. Kanalın linklərinə açıqlama hissəsindən və şərhlər bölməsindən əldə edə bilərsiniz. İndi isə keçid edək mövzumuza. Belə ki, ədat sözlərin, birləşmələrin və ya bütöv cümlələrin mənasını qüvvətləndirən, cümlədə müxtəlif məna çalarları yaradan köməkçi nitq hissələridir. Ədat qoşma və bağlayıcıdan fərqli olaraq sözlər və ya cümlələr arasında əlaqə yaratmır. Sözlərin, ifadələrin, söz birləşmələrinin, cümlələrin təsir gücünü artırır, onları qüvvətləndirir. Biz əgər ədatı cümlədən çıxarsaq, cümlədə ciddi bir dəyişiklik baş verməyəcək. Yalnız cümlədə emosional emosional təsir bir qədər zəifləyəcək. Məsələn, bunu da nümunə ilə əsaslandıraq. Mən də bunu deyirdim. Diqqət etsəniz, mən buradan məhsi çıxarsam, mən də bunu deyirdim şəklində ifadə eləsəm, cümləmin quruluşuna və mənasına heç bir xələl gəlməyəcək. Sadəcə burada bir qədər onun emosional təsiri zəifləyəcək. İndi isə bunu silirəm. Çünki ədatın mənaca növlərindən sizə bəhs eləmək istəyirəm. Bunlardan ilk qeyd edək, məsələn, qüvvətləndirici. Qüvvətləndirici ədatlara axı, ən, lap, daha sonra. Daha, bura daha da, bir daha, bunları da əlavə edə bilərik. Bunları yazmıram, özünüz üçün qeyd apararsınız. Yenə, olduqca, düz, artıq, ki, badə, sonra nə yaza bilərik? Necə, nə, necə, nə. Biz bunları sual əvəzliyi şəklində də görmüşdük. Artıq ədat kimi də müşahidə eləyirik. Sonra ha, cacə, cacəni artıq bir neçə dəfə görmüşük. Bircə, hətta, sonra belə və s. kimi, belə qeyd edək də uzatmayaq, və s. kimi ədatları bura daxil edə bilərik. Məsələn, deyirəm ki, düz 10 ildir səni gözləyirəm. Bu cümləni bu şəkildə də ifadə edə bilərəm. 10 ildir səni gözləyirəm. Amma mən burada nədən istifadə eləmişəm? Qüvvətləndirici ədatdan istifadə eləmişəm. Mən bu sözü əgər lap sözü ilə əvəz edə bilirəmsə, bu zaman bu ədat kimi çıxış eləyir. Bax, deyirəm ki, lap 10 ildir səni gözləyirəm. Biz düzü bir neçə məqamda görəcəyik. Demək olar ki, hər bir ədatın amonimliyi var. Yəni, onları fərqli nitq hissələrindən birazdan ayırd eləyəcəyik. İndi onları qeyd eləmirəm ki, sizdə qarşılıqlıq yaranmasın, amma məsələn bu düzü ayrıca qeyd eləyək ki, biz düzü həm sifət kimi görə bilərik, daha sonra zərf kimi görə bilərik, isim, feil kimi görə bilərik. Burada da ədat kimi gördük. Nə zaman ədat kimi çıxış edir? Biz onu lap sözü ilə, onun sinonimi ilə əvəz etdiyimizdə o ədat olur. Lap 10 ildir səni gözləyirəm də deyə bilərəm. Deməli artıq bu nə olur? Ədat olur. Digər nitq hissələrindən fərqləndirilməsini də birazdan qeyd edəcəm. Hərəsinə aid də bir nümunə yazaq. Daha sonra, mən burada nəyi görürəm? Ha ədatını görürəm. Ha ədatını mən birazdan sizə əmr ədatları daxilində də vurğulayacağam. Bunu nə zaman əmr ədatı, nə zaman qüvvətləndirici ədat olur, onu da qeyd eləyək. Belə ki, ha ədatından əvvəl feilin əmr şəklində olan söz gələrsə, o əmr ədatıdır. Amma digər hallar gələrsə, yəni digər şəkillər gələrsə, artıq o qüvvətləndirici ədat kimi çıxış eləyəcək. Məsələn, cümlə daxilində bunu da vurğulayaq. Dərslərini yaz, ha. Gördüyünüz kimi, feilin əmr şəklində olan sözdən sonra mən hanı istifadə eləmişəm. Deməli, bu nə olacaq? Əmr ədatı olacaq. Və yaxud da deyirəm, dərslərini yazmalısan, ha. Artıq bu feil hansı şəkildədir? Vacib şəklindədir. Və mən vacib şəklindən sonra hadan istifadə eləmişəm. Artıq bu qüvvətləndirici ədat olacaq. Daha sonra
Biz buradakı canı indi qüvvətləndirici ədad kimi görürük. Deyirəm ki, indicə bütün məsələləri həll edəcəm. Oradakı C qüvvətləndirici ədaddır. Mən bu canı, cəni eyni şəkildə feildən isim düzəldən şəkilçi kimi də öyrənmişdim. Demişdim ki, əyləncə. Daha sonra zərf düzəldən şəkilçi kimi də görmüşdüm, türkcə. Daha sonra qoşma kimi görmüşdük. Demişik ki, qoşma kimi nə deyə bilərik? Yaşca məndən böyüksən. Aha, burada da artıq nə kimi çıxış eləyibdi? Qoşma kimi çıxış eləmişdir. Yəni bir çox məqamda biz artıq bu canı görmüşük. Hələ ki bunlar qeyd edəcəklərim bu qədərdir. Daha sonra keçək digər növünə. Elə indi əmr ədatını vurğulayaq. Əmr ədatına di, qoy, sonra gör, daha sonra bax, gəl, gəlin, gəlsənə, ha, dadə, başqa nə vurğulaya bilər və s. kimi də belə yazaq ki, və s. Yəni bunlar daxildir. Hanı az öncə vurğuladım. Yəni nə zaman əmr ədatı olur, nə zaman qüvvətləndirici ədat olur. Digər ədatlara da fikir versəniz, feillə amonimlik təşkil eləyir. Bu da öz yerində dadəni də eyni şəkildə biz bağlayıcı kimi görmüşdük. Onun nə zaman ədatı, nə zaman bağlayıcı olduğunu da bundan əvvəlki videomuzda ətraflı şəkildə izahı verildi. Burada təkrar eləmirəm. İstəyənlər keçid edib o videodan baxa bilərlər. Daha sonra məhdudlaşdırıcı ədat. Məhdudlaşdırıcı ədatlara yalnız, sonra ancaq, tək, təkcə, bircəni daxil edə bilərik. Aha, mən birlə bircəni eyni zamanda bayaqlar nədə vurğulamışdım? Qüvvətləndirici ədatda vurğulamışdım. Bunu nə zaman bəs ayırd edə bilərik? Baxın, məhdudlaşdırıcı ədat deyiləndə, yəni bilirsən ki, artıq orada bir məhdudlaşma, bir qısalma var. Məna genişləyə bilməz. Yəni sənə bir sərhəd qoyur. Məsələn, deyirəm ki, ümidim bircə sənədir. Yəni bir tək sənədir. Başqasına yox. Yəni, mən artıq burada məhdudlaşdırıram. Ümidimin sadəcə bir adama məxsus olduğunu bildirirəm. Cümləni burada məhdudlaşdırmış olam. Amma maraqlı bir məqam var. Məhdudlaşdırıcı ədatlar bəzən cümlədə özünə xas olmayan məna ifadə edə bilirlər. Yəni, məzmunu daraltmaq əvəzinə onu genişləndirirlər. Biz dedik, burada ümidim təkcə sənədir, bircə sənədir deməklə mən artıq burada belə deyək, məzmunu daraltmış oldum. Amma bəzən də dediyimiz kimi özünə xas olmayan məna ifadə edərək o məzmunu genişləndirir. Bəs bu nə zaman baş verir? Əgər onun xəbəri inkarda olarsa, artıq burada belə deyək, məzmun baxımından genişlənmə baş verəcək. Yaxşı nəticələr almaq üçün yalnız oxumaq yetmir. Gördüyünüz kimi mən xəbərimi inkarda işlətdim. Və deyirəm ki, yaxşı nəticələr almaq üçün yalnız oxumaq yetmir. Siz eyni zamanda testlər işləməlisiniz, təkrarlar etməlisiniz və s. şəklində artıq görürsünüz. Mən burada nə edirəm? Cümləni genişləndirə bilirəm. Ümidim bircə sənədir dediyimdə məhdudlaşdırıram. Amma çünki həm də gördüyünüz kimi xəbərim nədədir? Təsdiqdədir. Ümumiyyətlə burada xəbərim əvəzliklə ifadə olunubdur. Təsdiq və inkarda olmaq feilə məxsus bir şeydir. Amma bu ikinci cümləmdə isə mən inkarda işlətməklə əslində cümləni məhdudlaşdırmayıb genişləndirirəm. Sizə sual verilsə ki, məhdudlaşdırıcı ədat nə zaman öz funksiyasını yerinə yetirmir, sizin cavabınız olacaq ki, xəbər inkarda olanda. Bu da belə, öz yerində. Daha sonra keçid eləyək digər bir məna növünə. Buraya sual ədatlarını yaza bilərik. Onu qeyd eləmədim deyə düşünürəm. Bilmirəm, daha neçəncidə qalmışıq. Sual ədatları. Sual ədatlarına bəs, məgər, yəni, M4 variant və kini vurğulaya bilərik. Burada nümunə kimi sən hazırsan, yəni
dediyimdə yen sual ədətiylə cümləmi nəyə çevirmişəm? Suala çevirmişəm. Mən yəni də istifadə etmədən intonasiya ilə də bu cümləni sual halına gətirə bilərəm. Sən hazırsan? Amma nə eləmişəm? Ədatdan istifadə eləmişəm, sual ədatından. Bir də ki, bəslə məgər bir-biri ilə hər zaman sinonimdir. Deyirəm ki, bəs sən gəlmirsən, məgər sən gəlmirsən, gördüyünüz kimi artıq burada sinonim təşkil edir və bir-birlərini əvəz edirlər. Daha sonra mı ilə bağlı da bir məqamı vurğulayaq. Mı 4 variant ədatı dadə bağlayıcısından sonra gələndə ayrı yazılır. Dadə bağlayıcısından sonra. Deyək ki, səndən mi gəlirsən? Artıq mən burada dadə bağlayıcısından sonra mini necə yazmışam? Ayrı şəkildə yazmışam. Normalda bitişik şəkildə yazılır, amma dadə bağlayıcısından sonra ayrı yazılır. Bu məqama da diqqət edin. Sonra təsdiq və inkar ədatları. Bunlar bildiklərimiz bəli, xeyir, yox, hə, əsla, daha sonra heç də, ondan sonra bəli də və s. kimi, yəni bunları daxil eləyə bilər. Deyirəm ki, yox, mən deyən olacaq. Burada bir şeyə diqqətinizi cəlb eləmək istəyirəm. Diqqət elədinizsə, mən bayaqdan da nümunələr yazıram, amma heç birində durğu işarəsindən istifadə eləmədim. Yəni ədatdan sonra durğu işarəsindən istifadə eləmədim. Amma gəldim burada istifadə elədim. Deməli buradan belə bir nəticə çıxır ki, təsdiq və inkar ədatlarından sonra vergül işarəsindən, belə deyək, durğu işarəsindən istifadə edilir. Əgər bu ədat cümlənin əvvəlində gəlirsə özündən sonra vergül qoyulur. Cümlənin ortasında gəlirsə özündən əvvəl və sonra vergül işarəsi qoyulur. Əgər cümlənin sonunda gəlirsə özündən əvvəl vergül işarəsi qoyulur. Bu da öz yerində. Sonuncu olaraq da qeyd eləyək arzu ədatlarını. Arzu ədatlarına daxildir kaş, kaş ki, təki, barı, gərək. Deyirəm, kaş sən bizə gələydin. Bu da öz yerində. Təki sən bizə gələydin, bari sən bizə gələydin. Burada bir şeyə diqqətinizi cəlb eləmək istəyirəm. Gərəki biz nə kimi vurğuladıq? Ədat kimi yazaq. Gərək nə oldu? Arzu ədatı. Amma siz bir də bunu görəsiniz. Gərək ki. Bu artıq nə olacaq? Modal söz olacaq. Bunu bir-birindən qarışdırmayın. Gərəkin özü ədatdır, amma onun yanında ki istifadə olunubsa, o modal söz olacaq. Bir də biz bu gərəki lazımdır mənasında da görə bilərik, amma artıq bu lazımdır mənası ifadə edəndə nə olmayacaq? Ədat olmayacaq. Predikativ rolunda çıxış eləmiş olacaq. Yəni bu da nə deməkdir? Söz xəbər. Abituriyentlər üçün açıqlayıram. Güman edirəm ki, müəllimlərimiz bilir. Yəni söz xəbər rolunda çıxış etmiş olacaq. Sən bizə gərəksən. Yəni, sən bizə lazımsan mənasında ifadə edə bilir. Artıq burada lazımdır, lazımsan mənası ifadə etdiyinə görə ədatı yox. Nə oldu? Söz xəbər. Belə yazaq. Söz xəbər. Yəni, predikativ rolunda çıxış eləmiş oldu. Ədatın bütün məna növlərini qeyd elədik. Lazımi məqamları da vurğuladığımıza görə artıq nəyə keçid eləyək? Digər nitq hissələrindən fərqləndirilməsinə. Bir dəqiqə. Aha. Bunlar yəni qrammatik amonimlər hesab olunurlar. Bayaqları elə demişdim qoy, qoyun, gəl, gəlin, bax, gör, görün. Qeyd eləyək hamısını. Görün. Bunlar həm ədat olurlar. Ədat. Həm də nə olurlar? Feil olurlar. Deyirəm ki, gəl mənə kömək elə. Bu nə oldu? Bu artıq burada ədatdır. Bir də deyirəm, bura gəl. Bu nə oldu? Feil oldu. Biz həm də bilirik ki, köməkçi nitq hissələri
suala cavab vermirlər. Yəni cümlə üzvü də ola bilmirlər. Amma mən artıq burada bura gəl, nə et, gəl. Sualda verdim və plusda xəbər olduğunu da qeyd elədim. Deməli bu nədir? Feildir. Digərləri də bu şəkildə. Başqa nümunə çəkək. Məsələn, nə deyə bilərik? Bax gör mən nə edirəm. Burada artıq ədat olur. Bir də deyirəm, televizora bax və yaxud da kitaba bax, nə et bax. Yenə burada nə oldu? Əmr şəklində feil oldu. Hər birinə aid nümunə yazmayacağam. Sonra nəyə deyə bilərik? Ancağı. Əslində ancağı biz şeydə vurğulamışdıq. Bağlayıcı bəhsində vurğulamışdıq. Eləcə ona görə nə edirəm? Adını yazıram. Bu həm bağlayıcı olur, həm ədat olur. Qısa şəkildə belə deyək, onu yalnız sözü ilə əvəz edə bilirsinizsə, o ədatdır. Nə zaman bağlayıcı olur, necə qarışdırmamaq olar, bunları bilmək istəyirsinizsə, bundan əvvəlki videoyu keçid edin. Sonra elə belə ifadələrini biz gördük. Biz bunları həm bağlayıcı kimi, yox, əstağfurullah, üzürlü sayın. Biz bunları həm əvəzlik kimi gördük, həm də nə kimi bugün öyrəndik, ədat kimi öyrəndik. Deyirəm, elə iş görmə. Və yaxud da elə danışma. Burada nədir bu? Əvəzlik. Elə iş, necə iş, elə iş. Həm də gördüyünüz kimi sual verib, təyin rolunda çıxış elədiyini müəyyənləşdirdim. Bir də deyirəm ki, nə deyək? Murad belə bunu bilmir. Burada artıq nə olur? Ədat olur. Murad bunu bilmir də deyə bilərəm. Murad belə bunu bilmir deyirəm eyni zamanda. Artıq mən burada nə edirəm? Cümləni qüvvətləndirirəm. Yəni qüvvətləndirici ədatdan istifadə edirəm. Murad belə bunu bilmir deyirəm. Sonra əsl sözünü də belə şifahi şəkildə deyək. O həm sifət şəklində olur, həm də ədat kimi olur. Deyirəm ki, əsl insan belə danışmaz. Necə insan? Əsl insan. Sifət oldu. Bu əsl mən deyəndir dediyimdə artıq bu nə olur? Ədat olur. Sonra təkcə sözü. Təkcəni biz qeyd eləyək. Təkcə. Biz bunu həm ədat kimi bugün öyrəndik, həm də nə kimi görmüşdük? Zərf şəklində görmüşdük. Bu işi təkcə sənə dedim. Yalnız sənə dedim. Burada məhdudlaşdırıcı ədatdan istifadə eləmişəm. Heç kəsə deməmişəm. Təkcə sənə dedim deyirəm. Yəni məhdudlaşdırıram, cümləni daraldır. Bir də deyirəm ki, o təkcə oturmuşdu. Necə oturmuşdu? Nə tərzdə oturmuşdu? Həm sual verdim, həm də cümlədə rolunu müəyyənləşdirdim ki, zərflikdir. Deməli, bu nə oldu? Özü zərfli, cümlədə zərflikdir. Bunu qarışdırmayaq. Bu da ədat. Daha sonra qeyd edirəm, yəni. Yəni, dünən biz bağlayıcı kimi öyrəndik. Bugün ədat kimi öyrəndik. Bayaq bir nümunə yazdıq. Nə yazdıq? Sən hazırsan. Yəni, burada artıq sual ədatı kimi çıxış edib. Bir də deyirəm ki, bu uzun cümlə olacaq, ona görə yazmıram. Nəticələrinin yaxşı olmağını istəyirsənsə, bir çox şey eləməlisən. Yəni, dərslərini oxumalı, təkrarlar aparmalı, testlər işləməli və əlavə araşdırmalar eləməlisən. Artıq burada da nə kimi oldu? Bağlayıcı kimi oldu. Uzun cümlə olduğuna görə yazmıram. Sonra, artıq sözünü biz zərf kimi də görürük, sifət kimi də görürük, artıq ədat kimi də görürük. Artıq iş gördü. Nə qədər iş gördü? Artıq. Necə iş gördü? Artıq. Belə deyək. Necə iş gördü? Artıq. Yəni lazımsız, həddən çox və yaxud da gərəksiz, belə deyək, iş gördü. Artıq burada nədir? Sifət rolunda çıxış eləyibdir. Sonra zərf kimi desək, deyirik ki, buradan yazaq ki, hardan yazaq? Cümlələrdən yuxarıdakıları silək. Bir dəqiqə. Deyək, o iclasda
Artıq danışdı. Feilə aiddir və zərfdir. Bir də dedik ki, ədat kimi biz onu görürük. Deyirəm ki, artıq 5 ildir ki, o işləmir. 5 ildir ki, o işləmir də deyə bilərəm. Amma burada emosional təsir gücü bir qədər zəifləyir. Deyirəm ki, artıq 5 ildir ki, o işləmir. Sonra bu aşağıdakını da silək. Digər nümunələrə keçid edək. Deyək ki, nə? Nəni biz sual əvəzliyi kimi gördük. Daha sonra bağlayıcı kimi gördük, inkar bağlayıcısı. Bu gün də ədat kimi müşahidə elədik. Deyirəm ki, nə mən gəldim, nə də o gəldi. Artıq bu nə oldu? Bağlayıcı oldu, inkar bağlayıcısı və qeyd edək ki, inkar bağlayıcısı olanda xəbərimiz, feilimiz nə də olmalıdır, təsdiq də olmalıdır. Bir də deyirəm, sən nə dedin? Burada nə olur? Əvəzlik, sual əvəzliyi. Əvəzlik. Bir də deyirəm, nə maraqlı kitabdır. Bu nə olur? Maraqlı kitabdır da deyə bilərəm, amma cümlənin təsir gücünü artırmaq üçün deyirəm, nə maraqlı kitabdır. Və mən bunu necə sözü ilə də əvəz edə bilərəm. Baxın, deyirəm, necə maraqlı kitabdır. Bu da ədat. Sonra, düz sözü. Bunu bir çox məqamda görürük biz. Həm isim kimi, həm sifət kimi, həm zərf kimi, həm də ədat kimi bayaq vurgulamışdım mövzunun içərisində. Lap sözü, yəni onun sinonimi ilə əvəz eləsək, lapla əvəz eləsək, o ədat kimi çıxış edir. Düzü isə çəmənlik mənasında, düzlük mənasında isim kimi çıxış edir. Deyək ki, nə deyək buna? Mil düzü, belə yazaq. Mil düzü istidir. İsti, dəqiqə. İsti idi. Burada isimdir. Düz danış dediyimdə feilə aiddir və nə olur? Zərf olur. Bir də deyirəm ki, düz söz danışdı. İsmə aiddir və deyirəm, necə danışdı? Düz danışdı. Və burada da nə olur? Təyin olur. Bircəni də vurğulayaq. Əslində onu bayaq da qeyd eləmişdim. Həm bu sa kimi çıxış eləyir, həm də ədat kimi çıxış eləyir. Mən əgər sa kimi çıxış eləyəndə onu biri məsələn 2 ilə, 3 ilə də əvəz eləyə bilirəm. Baxın, deyirəm, bu günləri bir o işlədi dediyimdə, bu günləri 2 o işlədi deyə bilmirəm. 3 o işlədi deyə bilmirəm. Deməli, bu ədatdır. Bir də deyirəm, bir kitab aldı. Mən orada biri 2 kitab aldı, 3 kitab aldı şəklində də deyə bilərəm, dəyişə bilərəm. Deməli, bu nədir? Saydı. Və yaxud da deyirəm ki, bu iş üçün bizə bircə adam lazımdır. 2-ci adam lazımdır, 3-cü adam lazımdır deyə bilirəm də. Aha, deməli, bu nədir? Saydı. Yəni, sözün kökü bir yerdə qeyd edeyim, bir dəqiqə. Aha. Bir özü saydı. Burada nə gəlibdir? Cacə ədatı gəlibdir. Yəni, buradakı canın özü də ədatdır. Və yaxud da deyirəm, bir tez ol görək. 2 tez ol görək deyə bilirəm. Xeyr. Deməli, bu nədir? Ədatdır. Daha sonra, hətta. Biz onu iştirak bağlayıcısı kimi gördük. Bugün də qüvvətləndirici ədat kimi gördük. Nə zaman bağlayıcı olur, nə zaman ədat olur. Həmçinin üzvlər arasında işlənibsə, iştirak bağlayıcısıdır. Digər hallarda isə ədatdır. Qüvvətləndirici ədat. Barı. Biz bunu bugün nə kimi öyrəndik? Arzu ədatı kimi. Bir də isim olur bu. Deyirəm, barı sən bizə gələsən. Dediyimdə bu nə olur? Arzu ədatı olur. İsim kimi isə bu divar mənasını ifadə edir, hasar mənasını. Deyir ki, məsələn, daş barı, yəni daş divar. Bu mənada istifadə olunanda artıq o nə olur? İsim olur. Yalnız
Bu gün nə kimi gördük onu? Məhdudlaşdırıcı ədat kimi gördük. Bir də yalnız zərf olur. Deyirəm ki, yalnız yaşayırdı. Feilə aiddir və necə yaşayırdı, nə tərzdə yaşayırdı zərfdir. Bir də deyirəm ki, bunu yalnız sən bilirsən. Yəni artıq burada məhdudlaşdırıram cümləni. Daha sonra ən. Mən bugün əni qüvvətləndirici ədat kimi öyrəndim. Bir də biz bunu necə öyrənmişdik? Leksik şəkilçi və qrammatik şəkilçi. Qrammatik şəkilçi kimi. Mən bunu ədat kimi işlədəndə deyirəm ki, ən yaxşı şeyləri mən bilirəm. Gördüyünüz kimi burada ədat kimi işlətmişəm, qüvvətləndirici ədat. Bir də deyirəm ki, qrammatik şəkilçi kimi gələn qonaqlar axşam bizdə qalacaqlar. Dediyimdə feil sifət olur. Feil sifətin şəkilçisi də bildik ki, qrammatikdir. Daha sonra leksik şəkilçi kimi də məsələn zərf düzəldən şəkilçi kimi biz onu görmüşdük. Deyirəm ki, daxilən. Artıq burada daxil sözün kökü ən də nədir? Zərf düzəldən leksik şəkilçidir. Daha sonra çox. Çoxu biz zərf kimi, say kimi, bir də ədat kimi gördük. Əgər feilə aiddirsə zərf, çox danışma deyirəm zərf. Saya aiddirsə çox adam dediyimdə, daha doğrusu ismə aiddirsə say olur. Çox adam deyirəm. Bu artıq isimdir. Bir də deyirəm qüvvətləndirici ədat kimi, o çox gözəl qızdır. O gözəl qızdır demək yerinə o çox gözəl qızdır deməklə nə edirəm? Qüvvətləndirirəm. Bu da öz yerində. Hər bir məqamı vurğuladım. Durğu işarələrindən də bəhs elədik. Ədatlarda vergül, yəni işlənmir. Onlar vergülsüzdürlər. Bir tək təsdiq və inkar ədatlardır ki, cümlənin əvvəlində gələndə özündən sonra, cümlənin ortasında gələndə özündən əvvəl və sonra cümlənin sonunda gələndə isə özündən əvvəl vergül işarəsindən istifadə olunur. Bu da öz yerində. Bir də burada kini indi xatırladım, vurğulamamışam. Kini də ki, bağlayıcı bəhsində qeyd eləmişəm. Biz öyrənmişik ki, ki bağlayıcı kimi çıxış eləyəndə, yəni kidən sonra vergül varsa o bağlayıcıdır, yoxdursa ədatdır. Amma bəzi hallarda ki ədat rolunda cümlədə çıxış eləsə də özündən sonra vergüldən istifadə edə bilir. Bunlar da öyrənmək üçün bağlayıcı adı altında verilmiş videomuza keçid eləyərək onların fərqləndirilməsini ətraflı şəkildə öyrənə bilərsiniz. Hər bir məqamı qeyd elədim. Mövzumuz da bu qədər burada yekunlaşır. Son olaraq bura 3 ədəd sual yerləşdirmişəm. Videonu axıra qədər izləyib anladıqdan sonra bu sualları işləməyinizi və şərhlər bölməsində cavablarını qeyd etməyinizi istəyirəm. Yanlış əgər bir məqam olsa izahını da verəcəm. Bu şəkildə. Videonu sonlandırmamışdan öncə bir daha xatırlatma eləyək. Telegram kanallarımıza və WhatsApp kanallarımıza aşağıda qoyulan şərhlər bölməsində və açıqlamalar hissəsindəki linklərdən daxil olaraq ödənişsiz dərslərimizdən yararlana bilərsiniz. Sonraki dərsin izahına qədər görüşənədək.